Gündə Nigar mənim də çox xoşuma gəldi. Ən azından fikirləşmiş bir fikri, düşünülmüş bir obrazdır. Makyajda xoşum gəldi sözsüz ki, qorxu, vahimə basır. Linzadır yoxsa öz gözlərdir? Bəli, linzadır. Bir qədər vahiməli gəlirsən. Çantanı o tərəfinə fırlatsan, aha, orada mən bilən, məncə daha yaxşı olardı. Bilərziyim mənə mane olmur. Bu da nəsə bir maraqlı obraz verir sənə, görüntü verir. Razıyam, qəşəng, xoşuma gəldi. Çox gözəl, Samirə xanımdan 10 üzərindən 9 xala, davam edirik. Ümumilikdə mən səni bugün çox bəyəndim. Demək olar ki, hər zaman olduğu kimi. Geyimdə o qədər uyumluluq var ki, bir balaca bəzi yerlərdə mən əzik məqamlar görə bilərəm. Yəni, bu işin həyata icra olunmasında gedən texnikanın bildiyimə görə o məqamları, məsələn, mən başqa cür edərdim. O daha hamar, daha fərqli, daha düzgün görünə bilərdi. Amma yenə də ümumilikdə obraz gözəldir, yaraşır. Ayrı-ayrılıqda mən düşünmürəm ki, qolbağı çıxarsaq çanta tək qalır. İkisi bir yerdə biraz döyüşürlər, o da var. Amma mən deyərdim ki, çantanı heç bu əlində tutma, o əlində tut. Yox, mən yenə də öz fikrimdəyəm ki, yox, o doğru, mən demirəm ki, o yanlışdır. Bəli, artıqlıq var, var. Amma qolbaqsız da mənə biraz xoş gəlmədi. Elə bil, mən daha çox deyərdim, çantanı yığışdıraq o zaman. Mən artıq qiymətimi yazmışdım və mən... Ooo, 10 xalla. Gülnarə xanım qiymətləndirdi Nigarı. Mən çox bəyəndim. Çox qəşəng görsənirsən. Mən ilk gün bura girəndə mən qızlara baxanda dedim ki, ən gözəli də sən qiymətsən. Yəni, qızlar məndən şey inciməsinlər. Çünki çox fərqli görsənirsən. Yəni, görsənir ki, ən azından bu işə, yəni bu verilişə dəyər verirsən. Məncə artıq qərar vermişdi sən Nərgiz. 10 xalda Nərgiz qiymətləndirdi Nigarı.